əsl Yapon keyfiyyətini hiss edəcəyiniz Toshiba'nın mikrodalgalı sobası mətbəxtə işinizi asanlaşdıracaq. Sobanın imkanları olduqca genişdir. 23 litr həcmə malik soba ilə istər yemək qızdırın, istərsə də filmə baxarkən popkorn hazırlayın. Təcili yemək hazırlamalı olduğunuz anda belə soba köməyinizə çatacaq. Donmuş qidanın tez bir zamanda təravətini və ləzzətini itirmədən donunu açan soba heç vaxt darda qoymur. Timer funksiyasından istifadə etməklə vaxtınıza qənaət edəcəksiniz. Rəqəmsal panel isə bütün bunların idarəsini bizim üçün asanlaşdırır. Kompakt və zövqlü dizayn ilə soba mətbəxdə ən yaxşı dostunuza çevriləcək.